Salam. Macrosoft CMS proqramında gizli kanalı yaratmaq olar. Kanallar iki cür olur: açıq kanalla və gizli kanalda. Açıq kanalı biz yaratdıqda komandamızın bütün iştirakçıları kanallarımızı görmüş olurlar. Gizli kanalda isə ancaq seçdiyimiz iştirakçılar görə bilirlər. Gizli kanalı yaratmaq üçün komandamızın adının qarşısındakı 3 nöqtəyə toxunaraq "Добавить канал" düyməsini dəyildirik açılan yeni səhifədə kanalımızın adını dildiririk. 2-ci sətirdə opisaniya vacibdir. Yəni burada kanal haqqında hər hansı bir şərh daxil etməyə ehtiyac yoxdur. 3-cü sətirdə sətirimiz 2 hissədən ibarətdir. Standartın Закрытый. Стандартная bölməsinə qeyd etdikdə, yəni dastupin vsem uchastnikov komanda. Bütün iştirakçılar görə bilərlər. Закрытый komandasına biz onu qeyd etdikdə, dastupin toka opredelennoy gruppy uchastnikov komanda. Yəni deməkdir ki, biz əgər bu bölməni qeyd etdikdə, komandaya daxil etdiyimiz iştirakçılar görə bilərlər. Üzərinə toxunuruq. Davil sözünü səhifəyə toxunduqda, açılan yeni səhifə iki hissədən ibarətdir iştirakçısınız, şagirdlər, birvədadə isə müəllimlər. Yəni siz şagird bismində də dəvət bilərsiz, də. Yəni, edə bilərsiniz, müəllim bismində də. Gəlin bir şagirdimizin qeyd edək. İzənmə toxunaraq, daba sözünün üzərinə bir daha qeyd edək də. Zəkr sözünün üzərinə toxunaraq Dizdi kanalımızın yeralığını görürük və burada açar Şəkli qeyd olmaqla, yaratdığımız kanalın üzərinə toxunduqda açılan yeni səhifə kanalımızın interfeysini görmüş oluruq. Kanalın sətrinin sonunda üç nöqtənin üzərinə toxunduqda kanal üzə bəzi təsnimləmələri yerinə yetirmək olar. Bu vidimliya kanala kanal bildirişləridir, kanalı gizlə, nastroyka kanalı kanalı idarə etməkdir, добавить участников yeni iştirakçıları dəvət etmək olar. Elektron imana göndərmək olar. Kanalın adını dəyişə bilərik. Udaliz etot kanal. Kanal səlahiləri, Bakinotic kanal kanalını tərk edə bilərlər. Nastroyka kanal bölməsində yenə açılmış səhifədə biz müəllim qismində iştirak edən iştirakçıları da görə bilərik və şagird qismində iştirak edən iştirakçılarımızı da görə bilərik. Hal-hazırda bizim bir iştirakçımız var. Əlavə iştirakçıların sayını artırmaq üçün də baxçı üç içətik bölməsinə yenidən daxil olub eyni əməliyyatı bir daha yerinə yetirmək lazımdır. İndi isə mən Azərbaycan kanalımızın adının qarşısındakı 3 nöqtəyə toxunaraq idarəetmə komandası sözünün üzərinə bir daha toxunuram. Kanal bölməsini reditdikdən sonra açılan yeni səhifədə dizli kanalın yaradıldığını görürük. İki bölmə var. Göstər, mənə göstər iştirakçıları. Göstər iştirakçıların bölməsinin qarşısında dörd bucaqlı yoxdur. Bu deməkdir ki, sizin şagirdləriniz hal-hazırda bu kanalı görə bilməzlər. Əgər qarşısındakı dörd bucaqlı varsa, deməli şagirdlər bu kanalı görə bilər və o kanalı aktiv etmək üçün sadəcə üzərinə toxunmaq lazımdır. Mən keçid alıram başqa istifadəçiyə. Adımma Və hal-hazırda burda gizli kanalın olmadığını görürəm. Deməli, bizim yaratdığımız gizli kanalı ancaq sizin seçdiyiniz kanal iştirakçıları görə bilərlər. Sağ olun, təşəkkür edirəm.